Kürdəmir Regional Mədəniyyət İdarəsi Füzuli rayon mərkəzləşdirilmiş kitabxana sisteminin Kərimbəyli kənd kitabxana filialının oxucusu Xudeyeva Gülər. Mən bugün sizə Ayı və Qarışqa nağılını oxuyacağam. Ayı bulaqdan doyunca su içib kəmərdə oturdu. Donquldanıb dedi: "Ay canım, nə yeyim?" Birdən balaca bir qarışqa görüb sevindi: "Hə, sən yeyəcəyəm." Qarışqa qorxdu. Tez qızıl yarpağın arxasında gizləndi. Ayı yarpağı qaldırıb qarışqanı götürdü. Qarışqa soruşdu: "Məni nə üçün yemək istəyirsən?" "Səni də bütün ailəndə yeyəcəyəm. Bilmirsən, aylar qarışqa yeməyi xoşlarlar. Sizin nəslinizi kəsəcəyəm." Qarışqa yalvardı: "Dayan, dayan, gör nə deyirəm. Məni burax, axırıncı dəfə qardaşlarıma su aparım. Sonra qaydaram, yeyərsən. Sən gidib qaydana qədər dözə bilmərəm. Elə indi yeyəcəyəm." "Yemə, yemə. Bunun əvəzində sənə dəyərli məsləhət verərəm." "Hə, yaxşı, de görək." Yazıq qarışqa deməyə söz tapmayıb: "Bir parasını ye, ikinci parasını quş üçün saxla," dedi. "Hə, yaxşı məsləhətdir." Ayı qarışqanı ağzına qoyub uddu. Qarışqalar çox gözlədilər. Su ardınca gedən qarışqa qayıtmadı. Balaca cığırla təpəyə qalxıb yola baxdılar. "Bəs bizim qardaşımız niyə gəlib çıxmadı? Bəlkə batıb?" "Yox, onu ayı yeyib," deyə qarğa qarışqalara xəbər verdi. Bütün qarışqalar ayının mağarasına tərəf getdilər. Mağaranın ağzında yeri altdan qazmağa başladılar. Köstəbək böyürdən çıxıb dedi: "Siz nə edirsiniz?" "Ayı üçün quyu qazırıq." "Mən də sizə kömək edərəm. Keçən il iki balamı yeyib. Ondan intiqam almaq üçün fürsət axtarırdım." Qarışqalar və köstəbək 3 gün 3 gecə yeri qazmağa başladılar. Ayının isə bundan xəbəri yox idi. Bir gün ayının kefi kök öz mağarasında qayıdırdı. Gecə idi. Ayı ay işığında oynamağa başladı. O qədər açılıb düşdü ki, ayağının altındakı torpaq davam gətirməyib dağıldı. Ayı güppultu ilə quyuya düşdü. Qarışqalar aydan belə intiqam aldılar.